Selam aziz izleyiciler. Biz bugün suda keks pişireceğiz. Bize lazım olan erzaklar: bir stekan süt, bir stekan duru yağ, bir stekan yarım şeker tozu, 3 yumurta, bir paket vanil, bir paket kabartma tozu, 2 stekan un, 3 kadeh kaşığı kakao, keks kabı ve keks kabını yağlamak için bir parça çereyağı. Kırdı kaba ve stekan yarım şeker tozunu onun üzerine dökürük. Mikserle çalmaya başlayalım. Ağarana kimi süd ve şeker tozunun karışımını çaldırırız. Sonra ise süt ve duru yağı əlavə edirik. Yine çalmaya başlayalım. Stəkan unumuzu əlavə edirik. Unu əlavə edən zaman quru ərzaqlarımızın hər birini unun üzərinə əlavə edirik. Vanil, kabartma tozu, kakao, 3 xörək qaşığı kakao. Sonra bu ərzaqları bir daha qarışdıraraq mikserlə yaxşıca çalırıq. Qatdığımız ərzaqları yaxşıca qarışdırırıq. Artıq bizim kekimizin xəmiri hazırdır. Biz kek qabımızı çərə yağına yağlayırıq. Hər tərəfini yaxşıca yağlayırıq. Yapışmasın deyin. Yaxşıca kek qabının hər bir yerini yağlayırıq. Yağladıqdan sonra kek qabının içərisinə dökürük. Biz kek qabına xəmiri tökdük. Bəzən olur ki, xəmir artıq olur. Əgər belə artıq qalarsa, siz onu fincanı yağlaya bilərsiniz belə və fincanın üzərinə də dökə bilərsiniz. Kekimizi qabına tökəndən sonra, keks qabına tökəndən sonra qazanda keks qabının yarısına qədər su dökürük. Keks isə onun içərisinə qoyuruq, suyun içərisinə. Və üzərinə qazanın bir dəsmal qoyuruq və qapağını örtürük. Qazanın qapağını örtərək dəsmalla bağlayırıq möhkəm bir şəkildə. Altını öncə yüksək dərəcədə qaldırırıq. Su qaynadıqdan sonra zəif dərəcədə qoyuruq ki, kekslər pişsin. Təxmini 20 dəqiqə keksimiz hazır olacaq. Artıq qalan keks xəmirini isə beləcə 2 fincana yerləşdirdik. Onu da fincanın yarısına qədər
suya süt ölçdük, kənarından yarısına qədər. Sonra isə iynə ilə dəsmalla qazanı örtüb, qapağını qoyacağıq və qaynamağa buraxacağıq. Artıq bizim keksimiz hazırdır. Onu soymağa buraxırıq. Fincanda olan kekslərimiz də hazırdır. Və kekslərin hər biri soyduqdan sonra üzərini kakaosla bəzəyəcəm. İstədiyimiz formada bəzəyə bilərik. Şokolad sousunla, kakaosla və yaxud başqa görə necə istəsəz şəkərlə də bəzəyə bilərsiniz. Bəzəkli, rəngli şəkərlərlə də bəzəyə bilərsiniz.